Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Hə, gözəl izləyicilər, dünənləri doğrudan da hamımıza pis təsir edir. Mən əminəm ki, qanında Azərbaycanlı qan axan hər bir kəsə o görüntülər doğrudan da pis təsir edir. Düzdür, bir tərəfdən də qürur duyuruq ki, bizim 4 dənə cavan əskərin üstünə 50-yə yaxın erməni dağları gəlmişdi. Bu onu göstərir ki, onlar bizim 4 dənədən belə üstünə 50 nəfər gəlirlərsə, əgər bizim orada 50 nəfərimiz olsaydı, bütün Ermənistan gələrdi. Bu, bunların bir daha mənnisiz, qorxaq dağ olduqlarını bildirir. Mən bu günləri bu haqda danışmaq istəmirəm ki, onlar belə qorxaqdırlar, onlar belə şərəfsiz, beqeyrətdirlər. Bunu biz hamımız bilirik. Mən bu günləri çox vacib bir məsələyə toxunmaq istəyirəm. Sərhəd qoşunları, Elçin Quliyev. O boyda sərhədə sən 4 dənə cavanı əskərə aparıb qoymuşsan. Şərəfsiz. Sərhəd deyə Ermənistanla Azərbaycanın sərhədi. Bilirsən ki, hər an təxribat ola bilər. Bilirsən ki, hər an bizim cavan balalarımızın üstünə hücum çəkə bilər. O boyda yerə 4 dənə bir də palatkanı. Bu nə deməkdir? Bu onu göstərir ki, sən bir daha sərhəd qoşunlarına layiq general deyilsən, komandan deyilsən. O bir daha onu göstərir ki, sən arvad hesabına kişi olanlardansan. O bir daha onu göstərir ki, sənin başın ancaq narkotrafik daşımalarından, sərhədlərdən balıq kürüsü, qızılı nefti daşımaqla məşğuldur. Sən bugünkü gün bizim ana torpağı qorumağına layiq bir general deyilsən. Layiq generallar hamımız gördük ki, 2-ci Qarabağ döyüşlərində səngəllərdə idi. Sən hardaydın? Sən kimin tumanın altında gizlənmişdin? Danışaq bundan. O ki, qaldı o ermənilərə, o ermənilərin şərəfsizliyidir. Ki, elə də kameraya çəkib göstərirlər ki, ay, gəldilər 4 nəfərin üstünə belə şillə vurdular, kəllə atdılar. Hər bir qeyrət uşağı, heç bir, yalan olmasın, bir həftə deyil. Bəlkə bir 50 nəfər bizi 6-7 dənə saldatımız, yaşmanın saldatı, xüsusi təyinatlarımız qabağına qatıb hoha-hoha qoyun kimi otarırlar. Onda niyə bunu çəkmirdiniz, hə? Beqeyrət uşağı, beqeyrət. Hayır, kaş bugünkü gün sərhəd qoşunları oturub arvad tumanda gizlənməkdənsə, oturub Dubayda mı, Ukraynada mı, Ukraynada mı, Avropada mı, mülklər pulları kaçad eləməkdənsə, sən xüsusi təyinatların cəngavərlərini, halbuki silahsız, 2016-da az qala girsinlər, Xankəndini alsınlar, dala çağırdılar. İndi də 2-ci erməni Qarabağ savaşında yaşmanın xüsusi təyinatların səyi nəticəsində artilleriyasız Şuşanı girib aldılar. Beqeyrət düz orada bunları, niyə düzmürsən? Sənin marağın nədir? Maddi marağın nədir? Niyə görə düzmürsən ki, bu uğraşlar, bu erməni dağları gəlib bizim balalara şillə atsınlar, hə? Sərhəd qoşunları. Onda bu Malaf Cəhizadə diktatorun rəhbəri düzdür ki, Elçin ona layiq döyülür. Çünki sərhəd qoşunlarından o çıxıb gəlib, cavan zabit olub, haqsızlığı görüb, sizi rüşvəti, korrupsiyanı görüb, tüpürüb çıxıb gəlib də. Niyə? İndi keçək Ağatda oğlana. Ağatda oğlan. Şuşada müqamə elədiyin çox gözəl. Oruçluq Ramazan ayı çox gözəl. Quranımızı Şahinin sayəsində, Şuşa məscidində bayram namazını qıldırdın, o da çox gözəl. Yəni, Qarabağımız tək bir Şuşadan mı ibarətdir? Bax, bu mənə maraqlıdır. Heç 10 gündə, 20 gündə ölsən bayram namazı elədiyin, bizim Qarabağ şikəstəsinin o cavan 15 yaşlı bərdəli balamızın sayəsində bütün dağlara Qarabağ şikəstəsini, bütün səfirləri qonaq çağırıb eşitdirdin. Tək Şuşadan ibarətdir. Mən sual vermək istəyirəm, Ağat doğulan. Biz Qarabağımızı udmuşuq, yoxsa elə belə, necə sizə deyim, söz üstə udmuşuq. Udmuşuqsa, niyə görə ancaq
əsker müşahidindən siz və səfirlər ora gedir, uşaqlar ora gedə bilmir, uşağın icra başçısı ora gedə bilmir. Niyə görə, əgər biz Qarabağ savaşını deyirsə, Paşinyan davanımı yaxud tutaq ki, bir yeri ona yalatdırdın. Əgər yalatdırmışsansa, bugünkü gün bu dığalar necə keçib gəlib bizim əskərlə şillə vururlar, ondan qabaq sərhəd qoşunlarına 6-7 dənə erməni dığanı sağ olsun, onun hərbiçinin hamı görmüşdü ki, necə qürurunu göstərdi ki, o erməni dığaya qayta getişində məşğul oldu. Bunlar belə-belə təxribatları çox edirlər ki, yeni müharibə eləsinlər. Sərhədi yığgidən elə canavalları ki, erməni bilsin ki, orada canavallar var. Hə, ağaqda oğlan. Didar tulalar var. Niyə demirsən? Sən azıq nəyə bilərsən? Biz vətən xainləri. Bizi tutub Azərbaycana gətirin. Bizi tutub gətirin. Necə baxırıq ki, bu tərtər hadisələrində gündə nə qədər zərər çəkənlər çıxıb orada danışır ki, erməninin vermədiyi zülümləri Azərbaycan hüquq mühafizə orqanları, Mədət Quliyevin terrorist özü kimi, Xanlar Veliyev kimi terrorist dəstəsi bizim balalara zülüm verib. Zülüm verib, İlham Əliyev. Bunu nəyə susursuz? Bu nə qədər susulacaq? Buna nə qədər göz yumulacaq? Bu hara gedib çıxacaq bunun axırı? Mənə xəbər eləyin. Daha sənə xəbər yox, ermənilər sənə oca daha xəbər yox. Düt-düt-düt, özbək zurnası ilə deyilər. Gördün, belə Qarabağ almışsan, at çapırlar. Bu nə deməkdir? Mən bəlkə düz danışmıram, mən siyasətçi deyiləm. Bəli, sizi qədər mənim savadım ola bilməz, amma gözüm ki var, mən kör deyiləm. Görürəm ki, belə Qarabağ udmurlar. Belə Qarabağ udmurlar. Gətirmişsən, tökmüşsən ora Rus söz sevənləri, Rus bir yerini sevənləri. Gətirib töhmüsən ora, əgər sərhəddə bulardısa, bu erməni nə pox yir 50 nəfərlə bizim o 5 dənə, 4 dənə qardaşlarımıza şillə atır. Bunu sən gecə saat 3-də qol çəkdin də, sən qol çəkdin ki, əli olacaq, əminəmanlıq olacaq, başqa şey olmayacaq. Sənin əminəmanlıq dediyin qardaşların necə sərhəddə yox idilər, o ermənilər necə gəldilər, çıxdılar ora. Bəlkə mən başa düşmürəm, mən savadsızam, mən tipoya, mən ağılsızam. Və bu millətə nə isə millətin savadda olanları var, millətin gözəl görən gözləri var, eşidən qulaqları, qavrayan ağılları var. Necə o anası fahişə, mandaloşqadan çıxan bir fahişə demişdi, maksuda inanmayın, dəlidir, mən dəliyəm. Və bu boyda izləyicilərin gözlə nə deyirsən? Ermənilər öz telegram səhifələrində bıraxdılar onu da. Yaxşı, haradaydı bu sənin gecə saat 3-də qol çəkdiyin sühməamıqlar, Rus qardaşların, hə, İlham Əliyev? Niyə qoydular ki, bunlar keçsinlər, bizim saldatlara əl atsınlar? Bizim saldatlara əl atdı, gözəl. Uşaqlar da heç nələmədə ki, tək idilər, vurardılar, öldürərdilər, onların anaları, bacıları, həyat yoldaşları var. İndi sən də bu dobur atvetini verginə. Bu belə olmalıdır da. Nənələrimizin bir misalı var, İlham Əliyev. Deyir, Dırtəliyanın qabağına gedib batırmasan, deyər, dalı yoxdur. Mən kulturun etdim də. Deməli, onda sənin dalın yoxdur da. Erməni gəlir, sənin əskəri və şillə vurur. Halbuki, 2-ci Qarabağ savaşında, aprel döyüşlərində bizim əskərlərimiz bütün yerəvanı qatmışdı qabağına. Ya sən dalı qaytardın da, İlham Əliyev. Sən dedin, lazım deyil. Birincidə də, ikincidə də. Lazım deyil də bizim balalarımıza şillə attırmalısan. Budur da, onda lazım deyil də. Bəlkə səhv danışıram. O qədər mən düzləri danışdırdım ki, sən mənim oturumu da ləğv elə. Elə oturumu ləğv elə. Gətir apar, deyirəm, başın üçün də elə mən özümü vuracam. Gətir apar məni, gətir apar mənə zülüm verdir. Gətir, istəyir Qabili, istəyir Süleymanını, istəyir Orxanını. Gətir öldür, istəyir Eşad qardaşımızı mağara tevini. Gətir öldür, doğra. Biz nəyə yalan deyirik? Hansımız yalanı deyirik? Utanıb ölürüyə baxanda ki, 50 nəfər. Gəlir balalarımıza əl atır, şərəfsiz oğraş, arvat hesabına kişi olan Elçin Quliyev. Sənə bunu deyirəm, sənə. Bu da oxuyan xalq artistinin qızı yoxdur, göndərmişdim. Afrikada ən bək gedən yerdə dincəldirdim. Özüm bildim kimə deyirəm də. Allah onun atasına qəni-qəni rəhmət eləsin xalq artistinə. Gözünü indi xalq artistinin həyat yoldaşına, gözünü indi qızına tikmişsən. Maldiv adalarında dincəldirdin, o da baxıb acıq verir deyə. 44 gün Qarabağ döyüşündə sən şərəfsiz Elçin Quliyev həmin şəhidin qızını
Maldivədə dirçəlməkdənsə, bugünkü gün yaşmanın, bizim xüsusi təyinatlar deyərdim ki, bəlkə dünyanın ən güclü əskərlərindən biri də buna hamı deyir. Gətir sərhəd boyu döz hamısını ora. Çıxart pullarını da vergilən ki, buyurun qardaşlar, qoruyun. Görüm erməni bilsə ki, orada bir dənə yaşmanın əskəri var. 52-ci briqadanın xüsusi təyinatlarının. Erməni ora yaxınlaşa bilər. Bax, budur. Sən elə şey eləmərsən. Çünki arvad hesabına kişi olan nə vaxtdan qədrini bilər Azərbaycanın. Səhv deyirəmsə, dinən səhv deyirəm. Hə, ağadda oğlan İlham Əliyev. Papağı qoy qabağa fikirləş. Gör, nə inirsən. Mən bir daha bunu sənə deyə bilərəm. Sağ olun, gözəl Hüseyin TV izləyiciləri.